Tarixi abidələr keçmişdən gələcəyə körpü rolunu oynayır. Bizə yadigar qalan abidələr həm də Azərbaycan xalqının qədim mədəniyyətinin göstəricisi hesab olunur. Çünki hər bir tarixi abidə məxsus olduğu dövrün mədəni mühitini, təfəkkür və düşüncə tərzini özündə yaşadır. Reportaj izləyək. Dənizin suyu çəkildikcə üzə çıxan bu qayalıq tarixi Bayıl qəsrinin yadigarıdır. 13-cü əsrdə inşa edilmiş qala 1306-cı ildə güclü zəlzələ nəticəsində dağılıb. Sonrakı dövrlərdə həm dalğalar, həm də onların yanından keçən gəmlərin təsiri ilə qalanın qalıqları dağılaraq dənizə qərq olub. Tarixçilərin, tədqiqatçıların fikrincə bura gömrükxana, kərvansara ya da şəhəri qoruyan qala olub. Qəsr ilə yerdən tikilib ki, araba ilə sahilə çıxmaq mümkün olub. Bakının Bayılburnu yaxınlığında kiçik adada qalıqları duran abidə mənbələrdə müxtəlif adlarla sualtı şəhər, kərvansara, xanəgah, gömrükxana kimi xatırlansa da, tarixi kitablarda Bayıl qəsri kimi tanınır. Tədqiqatçılar elə hesab edir ki, Bayıl qəsri və Bayıl daşları Azərbaycanın qədim tarixi, mədəniyyəti, incəsənətini öyrənmək baxımından dəyərli mənbədir. Qala 18-ci əsrdə üzə çıxıb. Onun uzunluğu 180, eni isə 40 metrdir. Divar ayrı-ayrı daş tavalardan düzəldilmiş, filizli yazılarla əhatə olunub. 1946-cı ildə İsaq Cəfərzadə möhtəşəm arxeoloji qazıntılarla Bayıl qəsrinə gedir və Bayıl adasında, yəni o Bayıl qəsrinin yerləşdiyi bu adada arxeoloji qazıntılar aparır. Geniş çaplı arxeoloji qazıntılar nəticəsində unikal maddi mədəniyyət abidələri aşkar olunur. Suyun altından hidroarxeoloji qazıntılar nəticəsində ki, o dövrdə bu işləri aparmaq çox çətin olsa da 699 ədəd daş çıxarılır üzə. Bu daşlar hazırda Şirvanşahlar Sarayının həyətində saxlanılır. Onların üzərində ərəb və fars yazıları ilə yanaşı zəncirvarı ornament, insan, heyvan və quş təsvirləri var. Görünür ki, onları hazırlayan sənətkarlar yüksək zövq və incə müşahidəçilik qabiliyyətinə malik olublar. Bu yazılı daşların tarixi yarımçıq qalıb. Amma bəllidir ki, daşlar üzərində çəkli və həndəsi küyfi ilə yazılmış ərəb əlifbası ilə yazılmış böyük bir mətn var. Bu mətndə Şirvanşahların tarixi, onun zəfərləri, onun yaxın dövlətlərlə apardığı ticarət müqavilələri, hətta onların gürcülər ilə yaxın qohumluqları, çünki burada gürcü demək şahlarına və yaxud da ki, qadın tipinə məxsus olan bəzi frizlənmiş görüntülər var. Tədqiqatçı Profesor Kamil İbrahimov deyir ki, İçəri Şəhər Dövlət Tarixi Memarlıq Qoruğunun nəzdində Bayıl Qəsri Ekspozisiya Mərkəzi hazırda təmirə bağlıdır. Bundan başqa Bayıl Adasının köhnə yerində sahilə yaxın hissəsində yüngül daşlardan ibarət bir qalanın ucaldılması da planlaşdırılır. Yaxın gələcəkdə sahildə durub bu gözəl mənzərəyə baxmaq mümkün olacaq. Bu mənzərə isə bizi tarixin izi ilə çox uzaqlara aparacaq. Ruhiyyə Şarqızı, İlham Abbasov, Coşkun İskəndərov, Carçı.